erməni soyqırımı yalanları ilə bağlı bu gündə Yeni Azərbaycan Partiyasında qardaş kökəmizin səfirinin iştirakı ilə, millət vəkillərinin, ziyalıların, qeyri-hökumət təşkilatlarının kimin iştirakı ilə belə bir tədbirin keçirilməsi, buna etiraz səsimizi ucaltmamız, beynəlxalq ictimaiyyətdə müraciətlənən çağırışların, etirazların səslənməsi bu çox vacib bir məsələdir. Çox təəssüf ki, biz görürük ki, dünyanın bəzi ölkələrinin qondarma erməni soyqırımı yalanları ilə bağlı qərarları getdikcə daha da artır. Elə son ay ərzində, son dövrlərdə Fransanın rəhbəri Cənab Macronun bu günü qondarma erməni soyqırımı yalanları gününü anın günü kimi elan etməsi, İtaliya parlamentinin İtaliya parlamentində qondarma erməni soyqırımı yalanları ilə bağlı olan qəbul edilən qərar bizim hamımızın çox kəskin qınayırıq, etirazımızı bildiririk. Çünki bunlar bir yalandır. Tarixdə ermənilərə qarşı Türk milləti tərəfindən heç bir soyqırım törədilməyib, heç bir arxiv materialları, heç bir sənədləri, heç bir məhkəmə qərarları, qətnamələri olmadan bu yalanların ətrafında qərarların qəbul edilməsi bu çox, belə deyək, yanlışdır. Bunlar yalandır, yanlışdır, doğru yanaşmalar deyil və biz buna öz etirazımızı bildirərək nədən gerçəklikləri görmürsünüz? Gerçək soyqırımı kimlərin kimə törətdiyinin bariz videolarla, fotolarla örnəyi Xocalı soyqırımındadır. Qaradağlıda da Ermənistanın törətdiyi o dəhşətli cinayətləri nədən görmürsünüz, o soyqırımları nədən görmürsünüz deyə buradan da bu çağırış, bu etiraz səsimizi yüksəldərək beynəlxalq ictimaiyyətə duyurulacaq. Amma mən gənclərimizə bir çağırış eləmək istəyirəm, diasporadakı insanlarımıza çağırış etmək istəyirəm. Fransa prezidenti o qərarını açıqlayanda biz Fransa prezidentinin Twitter-dəki hesabını elan edərək mən fransızca bir mətn də paylaşdım və gənclərimizə çağırış elədim ki, Fransa prezidentinin Twitter-dəki, Fransanın rəhbəri Cənab Macronun Twitter-dəki hesabı budur və buyurun, bu da fransızca bizim gerçəkliklərə dayanan etirazımızdır. Bunu gəlin daha çox yayaq. Və ya İtaliya parlamenti qərar alanda bunun nə qədər yanlış olduğundan bağlı o xarici dildə mətni paylaşaraq bunu Twitter üzərindən, Facebook üzərindən ki, İtaliya rəsmiləri, millət vəkilləri, QHT-ləri, mətbuat, media nümayəndələrinin ünvanlarına gəlin daha çox çatdıraq, səsimizi daha çox duyuraq deyə bu paylaşımlarda etmişdik. Bilirsiniz, sosial mediada gənclərimiz fəal olmalıdır. Virtual məkanda hər bir gəncimiz Azərbaycan həqiqətlərinin yayılması və yalanlara, erməni yalanlarına qarşı mübarizədə bir əsgər olmalıdır. Bununla bağlı hər zaman harada bir yanlış qərar varsa mütləq oraya öz etiraz səsimizi göndərməliyik. Yüz minlərlə, milyonlarla olaraq öz etiraz səsimizi onlara çatdırmalıyıq, onlara yetişdirməliyik bu məsələdə və gerçəklikləri, Xocalı həqiqətlərini də təqdim edərək ki, baxın, əsl soyqırım buradadır, nədən bunu görmürsünüz, bununla bağlı biz sizin etirazlarınızı eşitmək istəyirik deyə. Ona görə mən gənclərimizi, diasporadakı insanlarımızı çağırıram ki, virtual məkanda bu məsələlərdə aktiv olaq. İlin hansısa günləri deyil, ilin 365 gününü həm aktiv olaq, harada bu yalanlarla bağlı qərarlar varsa, hamımız, hər kəs öz tərəfindən ən azı virtual məkanda bu etirazını daha da çox bildirsin. Cənab Prezidentin, Xarici İşlər Nazirliyimizin Twitter-də, sosial şəbəkələrdə hesabları var. Orada bununla bağlı kifayət qədər materiallar da yayılır Azərbaycan həqiqətləri ilə bağlı. Onları daha da çox yaysınlar, daha da çox təbliğ eləsinlər. Ona görə mən düşünürəm, çünki bugün dünyada bir algı dünyasıdır. Ona görə də sosial məkan, virtual dünya vasitəsilə bəzən yalanları elə təqdim edirlər ki, onlar daha çox genişlənir və biz bu yalanlara qarşı mübarizədə, həqiqətlərin təbliğində daha fəal olmalıyıq. Mən düşünürəm ki, bu tədbirin nəticəsi olaraq dünya ictimaiyyətinə, beynəlxalq ictimaiyyətə yalanları qəbul etməyin, gerçəklikləri görün çağırışı ilə bərabər öz gənclərimizə, Azərbaycan, Türkiyə, Türk dünyası gənclərinə, diasporumuza da, diaspor qurumlarımıza da, diasporadakı insanlarımıza da bir çağırış olacaq ki, daha fəal olar. Erməni yalanlarına qarşı mübarizədə daha fəal olar virtual məkanda və hər yerdə. Eyni zamanda da geçmək.